Bu dəqiqələrdə Milli Məclisin növbəti plenar iclası keçirilir. İclasın gündəliyinə bir sıra mühüm məsələlər təklif olunub. Həmçinin Fransa Parlamentinin aşağı palatasında Azərbaycan əleyhinə qəbul olunmuş qərəzli qətnamə geniş müzakirə olunub. Əməkdaşımız Fidan Şakirqızı hazırda bizimlə canlı bağlantıdadır və mövzu ilə bağlı ətraflı məlumatı ondan eşidəcəyik. Salam Fidan, buyurun, söz sizdədir. Salam Murad, sizi və ekran qarşısındakı bütün tamaşaçılarımızı salamlayıraq. Bəli, iclasın əvvəlində hər zamanki kimi cari məsələlərin müzakirəsi diqqət çəkdi. Burada təbii ki, əsas gündəm Fransa Senatının Azərbaycan əleyhinə qəbul etdiyi qətnamə idi. Milli Məclisin sədri Sahibə Qafarova iclası açan zaman məhz Azərbaycan parlamentinin bu qətnaməni qəti şəkildə rədd etdiyini və bunun Fransanın Azərbaycana qarşı siyasi riyakarlığı olduğunu bildirdi. Millət vəkillərindən bu barədə çıxış edənlər arasında ən çox diqqətimizi məhz Ziyafət Əsgərovun çıxışı çəkdi. Onun məhz Fransanın xarici siyasətinə toxunması və Fransanın Afrika ölkələrinə qarşı siyasətini diqqətə çəkməsi bizdə maraq doğurdu. O bildirdi ki, hazırda Fransa indi belə rəsmi olaraq bir çox Afrika ölkələrini talan edir və keçmişinə də nəzər salanda Fransanın necə soyqırımlar törətdiyini görmək olar. Bu halda belə bir ölkənin Azərbaycana qarşı qərəzli qətnamə qəbul etməsi Azərbaycanın hər hansı bir abidəni məhv etdiyini, dağıtdığını dilə gətirməsi düzgün deyil. Ümumiyyətlə, bir çox millət vəkili çıxış edərək Fransanın demokratiyadan danışmağa haqqı olmadığını bildirdilər və bu qətnaməni qəti şəkildə qınadılar. Ümumiyyətlə, hazırda gündəlikdə 18 məsələ var. Və elə indi biz canlıya qoşulan zaman elə gündəlikdəki məsələlərin müzakirəsi başladı. Bu məsələlər arasında da sahibkarlığı fəaliyyəti haqqında qanun layihəsinin qəbul edilməsi var. Daha sonra kiçik və orta biznesin inkişafı haqqında qanun layihəsi var. Onların müzakirəsi hazırda gedir. İrəliyən dəqiqələrdə baş verən bütün hadisələrlə bağlı və müzakirələrlə bağlı daha ətraflı sizə növbəti buraxılışlarımızda məlumat verəcəyik. Hələlik isə bizdən bu qədər. Murad, buyurun, sözü sizə ötürürəm. Təşəkkür edirik Fidan ətraflı məlumat üçün.